Gündəmi zəbt eləyən bu teraslı evlərimizdən 7 dənə tikildi. İkisi satılıb, qalanı qalır. Onlardan birini sizə təqdim edirəm. 2 sota yaxın həyəti var. 2 sotda inşa olunub. Yerləşmə yeri Abşeron rayonu Məhəmmədli qəsəbəsində Spar marketdən İslam mərasim evinə yaxın. Yola yaxın. İslam mərasim evinin yanından da gəlmək olur, Spar marketin yanından da keçmək olur. Deməli, teraslı 3 otaq məhdud saydadır. Kanalizasiyası quraşdırılıb. Evin sənəti evin də torpağında kupçasıdır. Kürsülü və evin arxasına keçid mümkündür. Çox az sayda qaldı. Sonra yəni bu evlərdən yenə tikiləcək. Amma hal-hazırda uje iş gedir də. Yəni bunların tamamlanma işləri gedə-gedə uje satılıbdır ikisi. Keçək evin içərisinə. Polu laklı. Solda mətbəx yerləşir. Mətbəx deməli mətbəx də qoyula bilər. Zövqə uyğun mətbəx də yığıla bilər və aboyu saxlayıblar ki, həm ev qurusun, həm də ki, zövqə görə ürəyiniz istəyən aboyu alıb yapışdıra bilərsiniz. Kombi aparatın və özünün sektorları quraşdırılıb. Terasa çıxışı var. Qapıları da qoyulub, aboyu da vurulub, hazır vəziyyətdə təhvil verilir. Evin qonaq otağıdır. Zövqə görə qapı aboy seçimi mümkündür. Sağda bir dənə yataq otağı, solda ikinci yataq otağı. Sənədlər tam qaydasında, evin də torpağında kupçası var. Sanitar qovşağında aksesuarı quraşdırılıb isti poldur. Təcili satılır. Qiymət 82 min manatla. Satışdadır, endirimi olacaq. Səhifəmdən gələn alıcı. Qapısı ki, qapısına kimi də asfaltdır.